Salam əziz izləyicilər. Bu günlərim heyvadan deset hazırlayırıq. Bunun üçün 2 ədəd heyva götürmüşəm. Heyvalarımızın qabığını soyandıqdan sonra bucır doğrayırıq. Orta hissəsini kəsib kənara qoyuruq. Bizə lazım deyil. Elə etməliyik ki, bu orta hissəsi halqa şəklində qalsın. Bu qayda ilə hər birini Torğadıq, daha sonra tabağa yerləşdiririk, düzürük. Daha sonra üzərinə şəkər tozu əlavə edirik. 1 stəkan şəkər tozu əlavə etdik. Daha sonra darçın əlavə edirik, 2 xörək qaşığı. Sonra mixək götürmüşük, üzərinə 4-5 ədəd nixəc əlavə edirik. Həm dadını gözəl edir, həm ətirlidir. Daha sonra su əlavə edib qazın üzərinə qoyuruq, ağzını da örtürük, bişirlər. Təxmini 1 saata qədər bişir. Bucurlar qanıyırlar. Suyu çəkiləndə, şirəyə düşəndə altdan söndürürük. Artıq bizim heyvani desertimiz hazırdır. Şərbətindən də üzərinə əlavə edəcək. Daha sonra mən bu orta hissəsinə xama əlavə edirəm. Siz istəsəz krem şanti də əlavə edə bilərsiniz, ancaq xama ilə daha dadlı olur. Artıq hazırdır. Çox ləzzətli olur. Görürsüz ki, rəngi də heyvamızın qaralmadan, qızarmadan sapsarı, çox gözəl desert alındı. Sizlərində hazırlamasını tövsiyə edirəm. Görürsüz necə gözəldir. Şirəli, dadlı, əterli sizlər də hazırlayın. Dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm.